Salam Tural, hər vaxtınız xeyir olsun. Tamaşaçılarımızı xəbər mərkəzindən salamlayırıq. Bəli, artıq yeni ilin gəlməsinə sayılı günlər qalıb. Daha dəqiq desək 2022-ci ilin son həftəsinin ilk günündəyik. Təbii ki, bu təqvimə nəzər saldıqda ilk ağla gələn yeni ildir. Yeni il ərəfəsində şəhərimiz necə bəzədilib, ümumiyyətlə şəhərdə hansı işlər görülüb? Bununla bağlı tamaşaçılarımız bizim efirlərimizdən daha ətraflı məlumatları ala bilərlər. Qeyd edək ki, ölkələrdə artıq miladi təqvimindən asılı olaraq dekabrın 25-dən yeni ili qeyd edən ölkələr var. Ölkəmizdə də bununla bağlı nələr keçiriləcək, hansı tədbirlər nəzərdə tutulub, əməkdaşlarımız çəkilişdədir. Şəhərimizdən xüsusi reportajları bizim efirlərimizdən ala bilərlər. Onu da qeyd edək ki, Şuşada dinc aksiya davam edir. Ekoloji fəallarımız öz niyyətlərində israrlıdırlar. Ekoloji terroru son deyilənədək, onların tələbləri yerinə yetirilənədək orada olacaqlar. Bugün də onlar artıq sülh məramlarını, eyni zamanda humanitar yardım maşınlarının keçməsinə izin veriblər. Təbii ki, bizim əsas məqsədimiz orada humanitar yardım maşınlarının maneçilik törətmək deyil, əsas tələbimizin, etirazımızın yerinə yetirilməsidir ki, hansı ki bu ekoloji terrorla bağlıdır. Ümumiyyətlə, bu gün ərzində Sosial Müdafiə Fondu mətbuat konferansı keçiriləcək. Təbii ki, bu tamaşaçılarımız üçün olduqca vacibdir. Müəyyən təbəqələrdən pensiyaçılarımız, eyni zamanda xüsusi qayğıya ehtiyacı olan insanlarımız üçün xəbərlər olacaq. Hansı yeniliklər nəzərdə tutulub, yeni ildə hansı qaydalarda dəyişikliklər olacaq, bizim efirlərimizdə daha ətraflı məlumatları ala bilərlər. Bütün bunlarla yanaşı təbii ki, dövlətimizin, eyni zamanda xalqımızın da əsas həssas qrupu müharibə əlilləridir və onlara qayğı göstərilməsidir ki, bugün də bir qrup müharibə əlili yüksək texnologiyalı protezlərlə təmin olunacaqlar. Bu protezlərin üstünlükləri nələrdir, nə qədər şəxs protezlə təmin olunacaq, bununla bağlı materiallarımız olacaq. Ümumiyyətlə, həm ölkə daxilində, həm də ölkə xaricində informasiyalar olduqca boldu. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında qar fırtınası baş verir və fırtına zamanı həyatını itirənlər var. Bununla bağlı da materiallarımız olacaq. Ukrayna gündəliyində nələr yazılacaq, bununla bağlı xüsusi müxbirimiz daha ətraflı məlumat verəcək. Ümumiyyətlə, orada hazırda vəziyyət necədir, daha ətraflı məlumatları bizim həm günorta efirlərimizdə, eyni zamanda axşam efirimizdə, 20 efirimizdə əldə edə bilərlər tamaşaçılarımız. Təbii ki, qeyd etdiyimiz kimi xəbərlərimiz boldu. Bizi izləməyi unutmayın deyirik tamaşaçılarımıza. Hələlik bizdən bu qədər. Daha ətraflı məlumatları efir saatlarımızdan ala bilərsiniz. Buyurun, söz sizdədir. Və minnətdarıq məlumatlara görə.